Yaş. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve ali. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve lanetullah ala a'daihim ecma'in. من الآن إلى لقاء يوم الدين نحمده ونستعينه. Cümleden qabağa düşür. Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yefqahu qawli. Sadaqallahul aliyyul azim. Allah Teala ibadet taatımızı kabul eylesin inşallah. Bu günü tamam müminlere mübarek ter karar versin inşallah. Allah bizi bu ayın feyzinden bir nesip eləməsin inşallah. Nesimizden, bəli nesimizden İslam'a, Müslümin'e düşmən karar verməsin inşallah. Allah Teala bizi həqiqi ibadət əhlindən karar versin inşallah. İslam'ın, Müslümin'in düşmənleri harada, hansı məqamda var, tezliyicə məhv-i nabud eləsin inşallah. Gələn həftənin cümə günü inşallah belə buyurdular ki, Məbəs bayramıdır Peyğəmbərin Behisət bayramı. Elə o da xoşbəxtanə ki, düşür cümə gününə. O, keçən dəfə mən ərz elədim də, cümə gününə düşəndə bizim ayıblarımızın biraz üstü örtülür. Ki, elə bizim qəsdimiz inşallah cümə günü o bayramı da qeyd eləridir inşallah. Bayram qeyd eləməyimiz də ki, bilirsiniz elə moizədə biraz dəyişiklik olur. Yəni əvvəlində ad çəkilir, damlama elanın damlamadır. Əvvəlində bir ad çəkilir, qeyd edir ki, nədir? Bayramdır da, büyünləri yada düşməyən yadına salır. Bir də ki, fərqində olur ki, bayramımızı təbrik edirik belə. Belə cümələr də olsun, cümələr təbrik olunur. Tarixdə bundan başqa bir şey olmur. Qədimdə olardı, da indi olmur da belə. Qədim biraz biz məscidlərimizi bəzəyirdik, süfrəmizi bəzəyirdik, məscid süfrələrimizi, indi də evləri bəzəyirik. Əleyhissalam deyən zamanda da ki, bir zaman gələcək, məscidlər qalacaq, insanlar evlərini bəzəyəcəklər. Həmin zamanda biz indi hansımız gəlsək uşağımıza dəfələrlə demişəm, təkrardır, bunu deyinib keçirəm dayı. O çox da isti deyir, o ventilyatorlardan bir ikisini söndürsün, səs az belə, çox qarşılıq deyə rahat eşidilir. Onda mən qocalmışam, belə bir növ etmişdim. Bəli, demişik ki, belə də biz öz uşağımıza, nə boyda, filan menüyü ilə, amma keçən dəfə Əleyhissalamın mövludu idi, elə deyirdi, keçən cümə. Əleyhissalam mövludu idi, bir konfet dəyəndən gördünüz məhzdə. Adama bir konfet gətirsəydi, elə özümüz qoyub cibimizə, qoyardıq ora, gedəndə də götürüb gedərdir. Heç olmasa o təsbihə qabağımıza qoyan kimi konfeti qoysaydı qabağımıza, görünərdir məsciddə nəsə bir şirini var da, bir mövlud mənəvisidir əsas. Amma bu şeyləri özümüz içində eləyirik ki, elə deyir, seyir. Özümüz içində eləyirik də, eləməli deyir, heç onda da eləməyək. Eləməlisə, madəm biz adət qoymuşuq, ad gününü bir qeyd eləyək, elə deyir. Onda bu Əleyhissalamın da ad gününü qeyd eləyək də. Və sonda deyəndə ki, məndən şey olmaz, yeri vardı, elə deyir. Nətər olur mənim, dörd cürə, pervif, taroid, retic, stiortic, sedmoy, vasmoy, hamısı var süfrədə. Amma Həzrəti Əlinin süfrəsində bir dənə konfet yoxdur. Özü də böyüklər, alimlər, ustadlar təkid edir. Hətta deyir, belə də cibüzə də doldurun ki, küçədə kimi gördünüz, bir konfet verin ki, deyir nədir? Büyün bayramdır. Cəmaat itinin bayramını keçirdəndə utanmır, biz imamımızın bayramını utanırıq, utana utana deyirik. Bir şirini alırsan deyirsən, bayram münasibətindən bir tort ver, deyir, nə bayramıdır o? Utanır adam demək ki, nədir? Büyünləri Həzrəti Əlinin mövlud günüdür, doğulan günüdür, ad günüdür. Ona biz utanırıq. Amma o qədər pis-pis adamları çıxardırlar ortalığa ona. Bəzəy vururlar o tərəfindən, bu tərəfindən neynirlər, elə Krişnasından tutdu, bütpərəstindən getdi, surətpərəstinə qədər hamısı. Hələ işimiz yoxdur kim neynir, amma fakt odur da. Görən həqiqətən bu xəsisliyi biz hər yerdə eləyirik. İndi buradakı möminlərdən bir, hamısı bilsə ki, mənim kimlənsə buradan dəvət eləsələr, gedəndə gedək bir cümə günüdür, bir əbid eləyək.
Elə bilirəm buradan bir 30-40 bir 50 nəfər adam tapılar könüllü ki, deyək ki, molla gecədə nədir? Bir abid verim sənə, elə deyir acı. Bir ikisi üçün elə mən nağd elə görürəm, o nişana gəlirlər. Elə. İndi daha ye danışmacına ağzı uyum, ya axır ki bir babətdən olar, ha, elə deyir. Amma bu məsələn Həzrət Əli üçün niyə yoxdur? Niyə olmasın? Biz elə çöldə yediyimiz, gəzdiyimiz, nə bilim, belə də durub həqiqətən hesab kitab eləsək, israfımızın 10%-i bu 12 imamın mövludun yola verər hər səviyyədə. Öz dairəmizdə bax, bu məscidə gələn möminlər, bu məsciddə, o biri məsciddə gedən möminlər, o biri məsciddə bir 5 dənə mömindir, heç məscidə də gəlmirlər, ondan sonra mədrəsəyə də getmirlər, Hüseyniyyəyə də getmirlər, elə evlərində namaz qırırlar, arada oturub çayxanada söhbət edirlər, icmaları bu miqdardadır. Onlar da elə o çərçivədə. Biz bu il ərzində elədiyimiz israfımızı bir hissəsini ayırsaq, o işləri belə qəşəy yola salarıb çıxar gedər. Elə deyil. Bura, bu məsciddə və yaxud məscidlərə gedənlərin, bayaq dediyimiz kimi, kimin 200 qram konfet almağa imkanı yoxdur? Burada 100 nəfər adam var, 200 qramdan 100 kilo ilə, 20 kilo ilə, dəqiq 20 kilo, 20 kilo. Onun 15 kilon hədiyə eləyir ölənlərinizin ruhuna, 5 kilon neyniyə gün gəlib alağın qoyağın ora. Belə də 5 kilo konfet almağa belə bir problem yoxdur. Nəhəsənə qədər mən danışacağım, mən alacağım, siz qulağacaqsınız, siz yiyəcəksiniz. Arada sizlə neyni? Məlum. Söz bir nəfərdən getmir. Bu bilirsiniz necədir? Bu bir mədəniyyətə çevrilməlidir. Bir mədəniyyətə çevrilməlidir. Demir ama əqidiyə. Hələ əqidiyyə çox qalıb. Ən azı bir mədəniyyətə çevrilməlidir. Vasmoy Mart olan kimi gülün bazarı xotlaşır. Ha, bizim imamların mövludu olanda heç nə xotlaşmır. Elə deyir. Gülün bazarı xotlaşır. Hamı gül alır. Hətta elə biz özümüz də çoxumuz alırıq. İndi cəmaat belə aparır əlində. Biz belə arxa tərəfimizdə turuq aparırıq ki, görməsinlər. İçəri çıxanlar belə bu cürə. Elə. Bu cürə. Bu bir mədəniyyətə çevrilməlidir ki, yaşasın, yoxsa belədir. Nəsə, sözümüz bundadır ki, o mövludur ki, bir cümləyə salmışdı, hətta mənə deyən oldu ki, niyə cümləyə o günü var da, bir gün qabağa, bir gün sonraya salıydınız, biz seçiləydik. Sözündə də həqiqət var. Dedim, səhərisi axşam xanım Zeynəbin qızının vəfatıdır, oxşamasıdır, ağlaşmasıdır. Gələrsən, görərsən. Heç özü də gəlmədi. Bura gələnlər də görüşdü də. Elə deyir. Adam utanır bunları danışanın ki, bu YouTube çıxardan evini Allah yıxsın. Aparıb qoyurlar ora. Sonra da, cəmaat dünyanın hər yerində qulaq asır. Bir qeyri-müsəlmanların yanında bir ayıbdır biz üçün. Bir müxaliflərin qarşısında bir də başqa ölkədə yaşayan şiyələr ki, deyir ki, Azərbaycanda 2 kilo konfet tapa bilmirlər Həzrəti Əlinin mövludunda. Mən də neyim? Desəm, bunları söndürün, xüsusi söhbətim var, sonra başqa görünməyən kameralar çəkəcək, görəsən xüsusi söhbəti nədir? Daha bilməyəcək ki, konfet tabasıdır. Elə? Ona görə, valla, da nə bilim, sözün hamısını mən danışıram, axırda da günahkar yerinə mən qalıram. Bir dənə hədis demişdi Əli əleyhissalamdan ki, keçən dəfə dedim oxuyaruq imam barəsində ki, çatdıram məsəl, gələn dəfələrdə mən çox söz vermişəm elə, sonra əməl eləməmişəm, dedim qoy bundan nağd əməl eləyim ki, imam barəsindədir. Biz iman anımız bilirik nədir, inam, iman, Allaha iman gətirmək, Peyğəmbərə iman gətirmək. Ümumiyyətlə, iman özü bir dənə cürbəcür formada təfsir edirlər, o ki, əksərən təriflər üst-üstə düşür, deyir biz ki, iman deyirik, ha? Yəni mümin iman gətirib. Bir nömrəli mənası budur ki, onun əzabından, təhlükəsindən, ziyanından varlıq aləmi amandadır. Biraz adam başqa cürə baxırdı məsələn, iman, Allaha bağlılıq, filan, bəsməkən bu. Amma deyir, yox, mömin yəni ibarətdir nədən? Canlı, cansız, varlıq aləmi sənin şərrindən amandadır. Buna deyirlər mömin. İman da elə onun məsdəridir. Məlum. İndi Allahla bunu bir bələdə Allaha iman yerində olsa, bu da əmanda qalacaq. Elədir. Əgər sən bir dənə məsələn qarışqanı da tapdayan da nədə onun adı
peşiman olursan, qarışqan da üstündən keçəndə ehtiyatlı olursan, deməli Allaha bağlılığın yaxşıdır, normaldır, yerindədir ki, Allahın nəyinə, o həşarətinə o qədər də qiymət verirsən, əhəmiyyət verirsən. Bizim nəzərimizdə qarışqadır, gedin Əhdülbəlağıya bax, gör Həzrəti Əli bir saat danışıb onun barəsində. Biz deyirik ki, bir dənə qarışqa öldü də. Elə qarışqa ilə bizim fərqimiz nədədir? Həzrəti Əli hələ ki deyir orada, belə də ki elə göz qabağında da bütün insanda olan varlığın hamısı, bütün üzvlərin hamısı onda var, təfəkkürü də yerindədir. Ki mən biraz mütaliə elədim, baxdım, gördüm, o buğdanı aparıb salır yuvasına, yerin altı, torpaq, özdə o mümbit yer, nəmli, rütubət o buğda niyə göyərmir? Məlum oldu ki, o buğdanı özdə bölür saxlayırdı, orada iri-iri saxlamır. Böləndə o uzunamasına ortadan bölür, onun da göyərən hissəsi ucundadır, oranı zədələyir, ona görə də orada buğda nə eləmir? Göyərmir. Və hətta mən bunu bir nəfər agronoma deyəndə ki, bu agronom idi də buğda əkin sahəsində, dedim mən həmişə təəccüb eləyirdim ki, bu buğdanı bu niyə göyərmi, şey, bu buğdanı niyə iki yerə böləndə bu beləsinə bölür. Uzundu axı, onu bölmək çətindir, çox çöldə, əkində, hətta bu qarışqa yuvası olar, baxardım, görərdim yuvalarında buğdalar beləsinə bölünüb. Təəccüb elərdim, niyə bu belə bölünüb? İndi bildim ki, nədir? Onu bölürmüş ki, göyərməsin. Dedim ki, sən molla olaydın, mən də ağramam. Ha, göyərməsin. Elə, bax, bu dərəcədə təfəkkürü də verib. Bu dərəcədə təfəkkürü verib. Və siz baxsız görürsünüz, məsələn, qarışqa elə çətin vəziyyətlərdən özünə şərait tapır, çıxır, gedir, gəlir, belə də müxtəlif formalarda, hətta biri-bir özlərindən körpü də düzəldirlər. Məsələn, bu yerdən, bu yerə keçməkdən ötürü. İndi bizim nəzərimizdə bura, orada, bu stulun burası qarışqa üçün böyük, dayı o Himalay dağları. Elə, buradan bura keçməkdən ötürü özlərindən körpü düzəldirlər, o birisi də gəlir, o birisilər də onun üstündən keçirlər. Bir-birindən tuturlar, o birisi də gəlir, keçir onun üstündən. Bu dərəcədə dərrakəsi. Bəs bütün üzvləri, orqanları yerində dərrakəsi də belə. İndi biz ayağımızı qarışqanın üstünə qoyanda fikirləşmirik, bu da məxluqdur. Fikirləşmirik, bunun da balası var. Fikirləşmirik, bunun da dədəsi var. Bunu da gözləyəni var. Fikirləşmirik, heç nəyi fikirləşmirik, heç olmasa bunun da fikirləşmirik ki, bu bizim Allahımızın yaratdığı bir şeydir. Bizim Allahımız da hikmət sahibidir. Ondan sonra boş yerə iş görməz. Bunu da yaratmaqda nəsə bir böyük məqsəd var. Biz bunu niyə belə öldürəcək, məsələn? Elə, pəs əmanda olmaqlıq Allahla bağlılığı bu cəhətdədir. Və yaxud başqa-başqa misallar bunun kimi min dəfə. Biz qorxanda fildən qorxuruq, heç ağcaqanaddan qorxmuruq. Amma fil gəlib adamın qulağından beyninə girə bilmir, ağcaqanad gəlir, neynir? Adamın qulağından onun beyninə girir. Nisbi bizi götürür. Hər halda iman bu deməkdir ki, Allahın məxluqatının hamısı sən insanın əlindən neynəsin? Amanda qalsın. Bunu əldə eləməkdən ötürü, bunu qazanmaqdan, kəsb eləməkdən ötəri, Həzrətdən soruşlar ki, ya Əli, iman nə deməkdir? İmanı bizə bir izah eləcəklər. Bu hədis burada bir aziz səsini gətirib. Tuhafülü qulda ki, rəhmətli hamısını gətirib orada hədisin. Çünki hədisi burada imanı böləcək dörd yerə, hər dördündə dörd dənə sütunu var imanın, o dörd dənəndə hərəsinin özünə görə nədir? Dörd dənə sütunu var. Ki, gedir bir neçə səhifə, az qalır bir neçə də bir 50-60 səhifəyə çıxsın, onun izahı. Bəhsi çox uzundur, ancaq mən bir hissəsindən danışacağım. Bir dənə də hədis var, inşallah qismət olsa onu oxuyacağım ki, Sülə Əli Günə Aleyhisselam mənili iman. Həzrəti Əlidən soruşdular ki, iman nədir? Qalı əl imanı ələ ərbəyi dəam. Həzrət buyurdu ki, imanın dörd dənə sütunu var. İman dediyiniz və bildiyiz, başa düşdüyüz o varlığımı, şeymi, nəsə, o dörd dənə sütundan ibarətdir. O dörd dənə sütunu yerində olsa, deməli, iman yerindədir. Olmasa sütunun biri, indi bir sütun nə dərəcədə orada əhəmiyyət kəsb eləyir? O dərəcədə nədir? Zəifdir, yoxdur bu dərəcədə. Orada da dərəcəsini adam bilər də bu iman nədir, ona baxanda insanı hara aparır, hardan qaytarır olmaması sütunun da əhəmiyyətinə neyləyər, fikir verər, diqqət eləyər. Birdir ki, buyurdu ki, ələs səbri, vəl yəqini, vəl ədli, vəl cihad.
Hazreti buyurdu ki, imanın 4 tane sütunu var. Biri səbridir, biri yəqindir, biri ədalətdir, biri də cihaddır. Bu 4 tane sütun. Dediyim kimi də, bu səbir də təzədən 4 tane sütuna malikdir, yəqin də 4 tane sütuna malikdir, ondan sonra ədli də, ədalət də 4 tane sütuna malikdir, cihad da yenə nədir? 4 tane sütuna malikdir. Biz elə burada deyiləni danışaq. Həzrət buyurdu ki, imanın 4 tane sütunu var. Biri səbridir, biri yəqindir, biri nədir? Ədalətdir, biri də cihaddır. Görək indi nə danışacaq burada. Buyurur ki, və səbri münha ələ ərbə şöəb. Səbrin də özünün nəyi var? 4 dənə şöbəsi var. 4 dənə bölümü var. Bəs imanın 4 bölməsi var idi. Biri səbr idi, səbrin də nəyi vardı? 4 bölməsi var idi. Ələ şovq, biri iştiyaqdır. İştiyaq, şovqun olmağı. Bir növ məhəbbət də. Məsələn, təşviq eləmək var, ha? Dürü filancası təşviq elə gəlsin, uşağı evdə təşviq elə qoy, Quran oxusun. Və bəsdir bu Leylinin kitabını oxudu, bəsdir bu deyilə pis-pis adamlara baba dedi, qoy Quranı da oxusun, Peyğəmbərə də baba desin. Keçən dəfə bəhsini açmışdı, da mövlud idi, ona görə keçdiyilə, dedi müsəlman biz oxumasıq, heç keçən dəfə dedim, ha millət Quran oxuyun, öyrənin Quranı. Ondan sonra heç bir kimsə fikirləşib, iki dənə hərfi öyrənsin, biz ömrümüz boyu danışdığımızın hamısını əməl eləsəydilər, dünya düzəlmişdi indi elə. Peyğəmbərin dediyini əməl eləmədilər, mənim iştahıma bax ki, mənim sözümlə bir həftəyə cəmaat neyniyə başlaya Quran öyrənməyə. Sonra da gəlib deyirlər ki, bizi çox danlayırsan. Amma mən neyniyim? Deyim, çox sağ olun, Quranı qəşək öyrəndiniz. Onda da deyəcəksiniz, başlayın məzəmmət eləməyə. Am millət, öyrədin uşaqlarınıza Quranı. Adam orada burada fikir verir, dindar. 100% bilirsən, dindardır. Nədən bilirsən? İndi kişinin dindarlığı çətin də bilsə, qadının dindarlığı bilinir də icabından. Baxıb görürsən kimsə uşağın əlində musiqi aləti, məktəbə aparır, nəmnə. Ay balam, heç olmasın bunu əvvəl Quran öyrədibsən indi aparırsan musiqi məktəbinə. Belə. Ona görə o məsələyə əhəmiyyət verin. Ha, bu Quran oxumaq, Quran öyrənmək, Quranı öyrətmək, bu o bayaq dediyim kimi bu möminlərin arasında bir dənə əsas vəzifəyə, mədəniyyətə yoxdur. Allah belə əqidənin kötüyünə keçilməlidir. Öyrənirsiniz Quranımızı biz oxuya bilmirik. Üləmadan biri deyir önləri, Ayətullah Xamiləyə deyir ki, mən gündə 3 günə bir Quran həmişə ömrüm boyu xətm eləmişəm. İndiki işlərim çoxdur, 9 günə bir dənə Quran xətm eləyirəm. Hər 9 günə bir dənə Quran xətm eləyirəm. İşlər məni qoyub dala deyir. Baxın, o boyda alimdir, bilirsən, mənim ömrümün saniyəsi qədər bəlkə o müstəhəbbi namaz qılıb. Amma hələ də 70 yaşı var, 9 günə bir dənə Quran xətm eləyir. Amma mənim öyle 25 yaşım var, heç əlifbeyi bilmirəm. Qurandır ha bu. Baxın görün, batillər öz məktəblərini, kitabı necə çıxardırlar ortalığa. Fəziləti, savabı, əhəmiyyəti hamısı yerində də. Ona istəsiniz ayrı bir dənə bəhs açaq. Tək Quran öyrənməyini, öyrətməyin barəsində biz bir bəhs açsaq, mən söz verirəm ki, bir il cüməni o bəhsi qutara bilmərik. Yaşında öyrənirsiniz, söz bilərsiniz, öyrənmirsiniz, söz bilərsiniz. Bir il tək cümələri danışsaq, 50-53 dənə cümə eləyir bir əlində, bir ilin ərzində. Qutara bilməyəcək o bəhsi. Tək Quranı oxuyub, öyrənib, öyrətməyin fəzilətindən danışsaq. Nə xeyri var, nə ziyan var, nə iniyər, nə təri ver bunu. Elə, bəs demişdim ki, bu Quran oxumağa bir az əhəmiyyət verir. Təşviq eləmək, məsələn, səbrin sütunlarından biri şovq edir. Yəni, təşviq eləmək. Filancası təşviq elə, qoy bir işi görsün. Namaz qılır, hə, təşviq elə, qoy qirayətini də öyrənsin. Qoy məsələlərindən də öyrənsin. Ay, yavaş-yavaş o təharətin də məsələlərini de ona. Ay kişi, ay millətin oğlu, 20 ildir namaz qılır, barmağı qanayanda somurur, qanı tüpürür yerə. 20 ildir namaz qılır. Bundan heç yerə getmək olmayacaq. Heç nə yığmaq, heç nə aparmaq, heç nə bəstələmək olmayacaq. Bu mındardır. Namaz da batıl olur, dəst namaz da batıl olur, qusul da batıl olur. Hamısı batıl olur. 20 ildir sən namaz qılırsan, bilməzsən ki, bu qan nədir? Mındardır, nəcisdir. Toyuğun başını kəsəndə necə yuyulmalıdır, necə paç olmalıdır? Bunu bilməlidir. Bunu mundar təmizi biz bilmirik. Ay kosmosa getmək istəyən möminlər. Hələ biz mundar təmizi bilmirik. Biz
Mən gözümlə gördüyümü deyirəm, ha. Ümumiyyətə şamil eləmirəm. Namaz qılanı gözümlə görmüşəm bu cürə. Dərd budur, məsələ budur. Siz elə bilirsiniz ki, bu cəmiyyət elə hər şeyə qadır, bu cəmiyyət heç nəyə qadirdir. Heç nəyə qadirdir. Bir adam ki, adi, gündəlik öz məsələsini bilməyə, onun ictimai, ondan sonra hər cəhətdən problemi bilirsiniz buradan. Ona görə bu məsələlərə əhəmiyyət vermək lazım, diqqət eləmək lazım. Evdir, hamamdır, ayaq yoludur, uşaqdır, böyüdür, pak eləməyi var, ondan sonra sua çəkməyi var, nəyi var, nəyi var. Bunlara diqqət eləmək lazımdır, ha? Bilmək lazımdır, öyrənmək lazımdır. Çətin də bir şey yoxdur, bu Azərbaycanda nə qədər məscid var, hamısında əhkam da deyilir, hamısında ondan sonra Quran da öyrədilir, hamısında elə yetim mollalar qalıb ortalıqda, adları da betləm, elə adam gəzir ki, bir nəfərə bir əlif bey deyil. Hara geçsiniz, ay 200 manata sizə dərs deməyəcəklər. Nə öyrədəcəklər sizə? Uzaq başı deyəcəklər ki, Kulikova döyüşü filan cildi olub, buz döyüşü də filan cildi. Sizə əqidə öyrədirlər də, bunlar təmiz öyrədirlər, Quran öyrədirlər, ahirət uzaqa deyirlər də, nəslinin, insanın nəslinin paça çıxmağına, hidayət olmağına kömək edirlər də. Biz aparıb cimimizdən bu qədər pulu veririk uşağımıza coğrafiya öyrətməyə, amma havayı dad-dad eləyirik, biri gəlib demir ki, balam, mənim uşağıma bu əhkamı öyrədi, hələ uşağı o əna dursun, uşağın gətirsə adam öz yaxasından tutar, hələ otur, sən öyrən, uşağın hələ ikinci dərəcəlidir. Məlum, nəsə o arada o barədə də gərək fikirləşilə. Əsas məsələlərdir, bunda bilirsiniz də ibadət batıl olur. İbadət batıl olur. İnsanın da ibadətinin batilliyi bilirsiniz də nədir? Allahla rabitəsi kəsilir. İndi bildi, bilmədi. Bilməzə namaz batildir. Amma yadınızda qalsın, o təsirin qoyacaq. Əsəri vəzi deyərlər, ona qoyacaq o təsiri. Bir adam bilməyə götürüb bir stəkan çaxırı su əvəzinə içsə, ona günah yazılmayacaq. Amma piyan ki olacaq. Sərxoş ki olacaq, o çaxır deməyəcək ki, yox, bu namaz qılandı, bunu qoy məst eləməyin, bir abur olar. Elə şey yoxdur, əsər, bu tokdur, buna mən də əlimi vursam, onu tok vuracaq, sən də əlimi vursam, bu imana, təqvaya baxmır, bunun xasiyyəti nə eləməkdir? Vurmaqdır, bu təsirin qoyacaq. Sən ola bilər ki, o qanlı əlünə, napak əlünə dəstəmaz alasan, namazın Allah sənə savabını verə. Amma o, bir gün təsir qoyanda, sən onun həqiqətən məsələsini də öyrənəndən sonra başlayacaqsan yavaş-yavaş əşi, elə belə göz yummağa. Heç onu da bilməsən, başqa cəhətlərdən görətsən, bəzi şeylər əmələ gəlib sənə ki, heç bilmirsən nədəndir. Bəzən hətta olur möminlərdən, Allah salamat eləsin o cavanlardan, sual verirlər, deyirlər, sən bu müşkilə düşmüşük. Nədəndir bilmirik, yadımıza gələn şeylər nədir bilmirik, bax çoxu bunlardandır ha, çoxu belə-belə şeylərdəndir. Təbii də ki, adam bilməz ki, bu gələr bu boyda şeyə səbəb olar, məlum. Yəni, məsələn, gündüz bir dəfə naməhrəmə baxmaq, 16 saatdan sonra sübh namazının qəzasına getməyinə səbəb olar, bu adama biraz qəribə gələr, fikri gedib o yerə çatmaz, məlum. Ələ şovqı, biri budur ki, o sütunun biri şovqıdır, təşviq olmaq. Və şəfəq, biri də qorxudur. Və zoh, məlumdur. Ən məlum şey zohdudur, zahiddir. Və tərəqqub. Tərəqqub da intizar, gözləmə, məlum. Bu da oldu səbrin 4 dənə sütunu, 4 dənə şöbəsi. İndi bir nəfər gəlir, deyir, mən imanlıyam. Belə danışaqda, yuxuz gəlmir ki, mən imanlıyam. Mən də ona deyirəm ki, imanın 4 dənə sütunu var. Dedi, bilirəm. Dedim ki, 4 dənə sütunundan biri səbirdir. Dedi, onu da bilirəm. Dedim, səbrin də 4 dənə nəyi var? Sütunu var. Dedi, onu da bilirəm. Şovq, şəfəq, zoh, tərəqqub. Bülbül kimi sayır. Özü barmaqların ikisinin birinə ikisini qatlayır. Elə qoşa-qoşa sayır. Yaxçı. İddia da eləyir, bunların hamısını bilirəm. Bilirsiniz də, bilmək məsələ deyir, o hələ yerində deyir, kamil deyir. Məsələnin 30%-ini həll eləyir bilmək.
İndi Həzrət buyurur ki, bir adam bu işi desə sizə və bu iddianı eləsə və nəticə etibarilə gəlib desə ki, mənim imanımın bir sütunu ki, səbirdir və səbrin sütunları ki, bunlardır, hamısı yerindədir, deyir, çox asandır, siz onu yoxlayasınız ki, həqiqətən bunlar yerindədir ya yerində deyil. Nə ilə yoxlayacaq? Demədi imanım var. İmanı olsa bir sütunu səbirdir. Səbir də yerində olmalıdır. Səbir də özdə, yadınızda qalsınlar, səbir yəni nə eləmək? Susmaq, dözmək, anəs deyir, Allah bizə səbir verməsin. Qarabağın müqabilində, döyüşün müqabilində, şəhidlərin müqabilində, ondan sonra nə eləsin? Məsələn, əsirlərin müqabilində, bu millətin ki, gəliblər, didərgin olublar, bunun müqabilində, ya səbir verməsin bizə, nə eləyək? Yəni, gedək, haqqımızı tələb edək. Onlara başa salan molla, onlarda günah yoxdur, onları elə başa salıb. Səbri bərcihad sözümüz, istilahımız var da, əssəbru ələl cihad. Cihadda səbr eləmək, cihada səbr eləmək, bilirsiniz nədir? Yəni, var gücü ilə döyüşmək. Bəstəyinu, biz səbri və səlat. Namaza, neynim? Səbrə, səbrin vasitəsilə, namazın vasitəsilə köbəlik istəyir. Belə, səbri düzgün təfsir eləməyiblər, ona görə onlar o cürə deyir. Əslində, bizim səbrimiz olsa, daha artıq o məsələnin barəsində narahat olarıq, nəinki bunlar fikirləşdiyi kimi. Başa düşdünüz? Allah bizə səbir verməsin yanına. Allah bizə səbir verməsin, yəni bizim gücümüz olmasın torpağımızı müdafiə eləməyə. Bizim vicdanımız olmasın torpağımızı müdafiə eləməyə. Bizim imanımız olmasın torpağımızı müdafiə eləməyə. Bizim namusumuz olmasın, qeyrətimiz olmasın. Yəni bunları müdafiə eləməyə, namusumuzu, qeyrətimizi müdafiə eləməyə gücümüz olmasın. Səbrimiz olmasın yəni bu. Amma səbrimiz olsun, namusumuzun, qeyrətimizin, şərəfimizin, əqidəmizin, vətənimizin, torpağımızın, şəhidimizin hər birinin yolunda nə lazımdır eləməyə səbrimiz olsun. Mənası nədir? Odur. Məlum. İndi biri imanın səbridir. Yəni deməyim odur ki, səbr elə hər yerdə sus, çəkil, dala, dinmə, o mənaya doyur. Kim o cürə tutsa səhv tutur. Səbrimiz var. İndi dedi ki, səbrimiz, səbrin də nədir? Deyirəm ki, qardaş, bir bölümü də nə idi? Şovq idi. Bəs bu adam ki, iddia edir, mənim imanım var və mənim səbrim var, deməli, və şovqum da var, bunu əməlindən necə görək? Həzrət buyurur, çox asan. Bu mərhəliyə yetişən adam nə olmalıdır? Fəmən iştaqə iləl cənnə səlahəni şəhəbat. Bilirsiniz nədir? Şovq nəyə olmalıdır? Əleyhisselam başqa bir ibarətində dəfələrlə eşitmişsiniz. Deyir ki, qiymətiniz behişdir. Özü behişdən ucuza satmayın. Elə? Behişt. Şovq olanda, təşviq olunanda insan görürsə Həzrəti Əli də behişdə təşviq eləyib. Niyə? Behişdə tərəf insan behişdə özünə hədəf götürsə, o səhərdən saydıqlarımızın hamısı onda olacaq. Məlum? Yəni bir adam vətən, məsələn, qeyrəti, namusu çəkməsə, beş çətindir onun üçün. Bir adamın, məsələn, ilahi qeyrəti olmasa, beş çətindir onun üçün. Bir adam, məsələn, ibadəti olmasa, beş çətindir onun üçün. Bir adam, məsələn, zülmün qarşısında dayanmasa, beş çətindir onun üçün. Elə? Pəs bir adam deyişdi, hədəf tutsa, bu şeylərin hamısını əməl eləyəcək. Həzrət buyurur ki, bunun yolu budur. İndi bir adam ki, deyir, mənim şovqum var, həvəsim var, gərək nəyə həvəsli olsun? Beyişdə həvəsli olsun. Bir adam da özün beyişdə həvəsli bilirsə, səla əni şəhvat. Gərək bütün şəhvəti işlərin hamısından ola, salim ola. Bir adam əslən şəhvətdən uzaq döyür, istəyir, nə istəyirsə elə onu əməl edir. Bu yandan da deyir, mənim imanım da var, sütunu da səbirdir, möhkəm yerindədir, onun da dörd dənə payələri yerindədir. Ona deyirlər, onun biri nədir? Şovqıdır. Şovqın da xasiyyəti səndə budur, özün bir uza verməlidir ki, sən neyin eləməlisən? Şəhvətdən uzaq olmalısın. Məlum, şəhvətdən uzaq olmasın, deməli sənin şovqun yoxdur. Şovqun yoxdursa deməli, səbrin yoxdursa. Səbr də yoxdursa deməli nədir? İman yoxdur. Və mən iştaq eləl cənnəş səla ənil şəhvat. Və mən əşfəqə minənlar. Qorxu. Biri də qorxu idi. Səbrin sütunundan biri qorxu idi. Qorxu nədən? Cəhənnəmdən qorxmaq. Kimdir Həzrət buyurur ki, cəhənnəmdən qorxsa, istənəbəl mühərrəmat.
Xasiyyəti cəhənnəmdən qorxmağın nədir? Gərək neynəsin? Haramdan çəkinsin. Bir adam 1 milyon il qışqıra ki, mən cəhənnəmdən qorxuram, haramdan çəkilməsə, o adam yalan danışır. Cəhənnəmdən qorxmağın, Allahdan qorxmağın xasiyyəti budur ki, neynəsin? Adamı haramdan uzaqlaşdırın. Qardaş, o ventilator işləyir, xasiyyəti nədir? Sərinlik verir də bizə. Günəş çıxır, xasiyyəti nədir? İstilik verir bizə. Cəhənnəmdən də qorxmağın xasiyyəti insana haramdan çəkinməyi verməkdir. Vermirsə, nağıl danışır bu adam. Əslən, məsxər eləyir. Məlum. O birisi nə idi? Və mən zahiddik. Səbrin sütunlarından da biri nə idi? Zahiddik idi. Zahid nədən çəkinmək? Çəkinməkdir də zahid. Elə deyir, çəkinməkdir. Zahiddik də gərək nədən ola dünyadan. Düzdür, günahdan çəkinməyə də filana da zahiddik deyilir. Amma bunun hubbu dünya rəhsü kulli xətiyə. Dünyanı sevmək bütün xətaların, təhlükələrin hamısının başıdır. Pəs insan zahid olsa gərək zahidi dünya olur. Dünyanı tərk edir. Məlum? Elə. İndi bu adam deyir nədir? Mən tərk eləmişəm dünyanı. Zahid edim dünyada. Həzrət Əli onu deyir, zahidsən dünyada deyir. Niyə bu dünyanın müsibətləri səni bu qədər ağrıdır? Niyə bu qədər şübhəni salmısan? Bir manatın gedib aləmi dağıdırsan. Elə deyir. Amma zahidliyin mənası budur ki, və mən zəhid əfin dünya, kim dünyada zahid olsa, dünyanı tərk eləsə, istihan əleyhil müsibat. Müsibətlər ona yüngül gələr. Müsibətlər ona yüngül gələr, ha? Nəinki 5 manat, 10 manat? Ya bir dənə günortanı fota vermək məsələ. Pəs onun da xasiyyəti budur. Zahid oldun, gərək dünya belə nə? Dünya sənin nəzərində əhəmiyyətlisi olsun. Nə Əli Əleyhisselam deyir, heç vaxt, neynəmir? O ki, gedib əlinizdən ona məyus olmuyor. Elə? Gedib əldən ona məyus olmuyor. O ki, gələcəkdə daha ona da çox müştaq olmuyor. Müxtəlif hadislər var, belə bu formada. Çox müştaq, niyə? O qədər gözlədiyimiz şey gəlib yanımızdan keçib. Elə deyir, filan kəsin səsi gəlir. Aşşır Allah deyəsən gəldi, bəlkə aparacaq mənə bir abed eləmə. Görsən ki, filan kəsin səsi gəldi, sənin yanına 5-in götürdü, apardı abed et, sənə demədi. Halbuki hamıdan çox sənin intizarın var idi səni aparsın yeməyə, məsələn. Ya bir müşkülə çıxmışsan, düşmüşsən. Elə, müşrilləsən, heç kim yadında yoxdur, məsələn, filan kəs yadındadır ki, gəlib nə edəcək? Bizə görürsən, filan kəs gəlir. Gəlir, arxansan ki, həll oldu. Şükür al, səcdə şükürün deyilirsən, başın səcdədən qadrandı, görürsən, filan kəs çıxdı, getdi. Heç sənin yanına gəlmirmiş. Məlum, çox dünyada bizim gözlədiyimiz şeylər var, gəlib yanımızdan keçir, heç əhəmiyyət də vermir bizə. Məlum, ona görə, Həzrət buyurur ki, o ki, əldən vermişsən onu, sənə qismət olmayıb, nəsib olmayıb, tuta bilməmsən, ona təəssüf eləmə. Niyə üçün? Qüssə səni öldürəcək. 500 ildə oturub onun dərdini çəksə, onu qayıtmayacaq sənə. Elə? O ki, gələcəkdə deyirsə, onu da əhəmiyyət vermə, nədir? Bu sənin qismətindirsə, belə deyək də cəmaat arasında desir. Elə həmin o bayaq dediyimiz kitabın əvvəlində Həzrət Peyğəmbər əleyhissalama vəsiyyət edir, deyir, ruzun barəsində heç əslən fikirləşmə. Heç narahat da olma, heç düşünmə, heyfdir sənin o beynin, o hissəsi dünyanı yemək içməyini barəsində nə edəsən, sərf edəsən. Niyə? Deyir, onu sənə Allah ayırıb. La yədur ruhu, hir səhərisin və la yəmnəhu kur həkarihin. Nə heç kimin tamahı o ruzunu dartıb gətirəməyəcək, nə heç kimin də paxıllığı o ruzunun qarşısını ala bilməyəcək. Heç kim sənin ruzuna mani ola bilməyəcək. O ki, sənin lazımı qədərində Allah sənə nə edəcək? Getirəcək. Pəs nə idi? Dünyada nə keçənlərə məyus olma, nə gələnlərə də çox ümid eləməcənə. Və dünyanın müsibətlərində yüngül tutcənə. Bir də qalmışdı gözləmək, irtiqab, tərəqqub. Və mən irtəqəbəl muvtə sarı əylər xeyran. Gözləyəndə də deyir, amillət, keçən dəfə ağanı gözləməkdən danışdıq, iki cümə bundan qabaq. Ən təhlükəli şey ki, insan gözləməlidir, ölümüdür. Yorulmamışsınız ki, hələ? Vaxtımız da elə, bir xeylək qalıb. Mən bilmirəm nə qədər danışırıq, amma o saatin əqrəbi fırlanıb ora gələndə nədir?
mən tamam eləyirəm də, o əvvəli yadımdan çıxır, elə vərdiş eləmişəm, görürəm maşallah siz də elə o vaxta qədər qəşəng qulaq asırsınız. Düz arada belə divar dibi durub gedən olur, onda işi var da, gedir, heybi yoxdur. Ha, ora çatanda qutaracaq, orada elə bir yarım metrə qalıb inşallah. Tamam eləyəcək söhbətimizi. Hə? İndi nədir məsələ? Məsələ bundadır ki, o ən qorxulu şey ki insanla üz-üzə gələr, o insanın ölümüdür. Ondan başqa, o bütün əl-əl-islam bir ibarətində var, ha, deyir, bütün bəlalar ki, aparıb cəhənnəmdən sizi aşağı çıxardır, bəladır. Bütün pisliklər ki, şərlər ki, pis işlər ki, sizi cəhənnəmə aparıb salmır, yəni ondan bəridir o pislikdir. Ən böyük pislik nədir? Adamı aparır cəhənnəmə salır. Baxın, bütün o təhlükələr ki, ölüm döyür, onun hamısı dözüləsidir. Hamısına cavab var, hamısına əlac var. Ən böyük təhlükə ki, ona cavab yoxdur, ona əlac yoxdur, o nədir? Ölümdür. Ona görə insan başqa rivayətdə də var, bir adam gündə 20 dəfə ölümü necə lazımdır, neynəsə, yada salsa, ölüm nə vaxt gəlsə buna aparmağa sevinəcək. Elim ölümlə üzləşəndə sevinəcək. Amma bir 20 dəfə onu gələ neynəsən? Yad eləyəsən. Flancazın ruhuna salavat kimi yox, ha, elə yad eləyəsən. Təsəvvür eləyəsən ki, Əzrail əleyhissalam düzdür. Gəlib sənlə üzbəüz diyanıb onu təsəvvür eləmək nədir? Çətindir. Onda adamın iştahı da olmayacaq heç yeməyə. Elə hesab eləyəcən ki, qonşudadır da. Ya gəlib girib kəndə. Heç olmasa o cürə neynəcənə təsəvvür eləcənə Əzrailə. Ha, onda gələndə 100% sevinəcəksən. O da ki, qorxmalı, tərəqqüb, gözləməli şeylərdən ən böyük biri nə idi? Ölümü gözləməkdir. İndi o adam ki, deyir, mən imanlıyam. İmanımın bir sütunu səbirdir. O da yerindədir. Səbrin də 4 dənə sütunu var, o da yerindədir. Onun da biri nədir? İntizardır, gözləməkdir. O da yerindədir. Ay, ölümü gözləyən belə olmaz ki. Nədir? Keçən dəfə dedim, o, mən kitabda görməmişəm, Əbazərlə Həzrət Salmanla bir dənə səhabənin məsələsi. Əbazər yox, bir dənə səhabənin məsələsi. Mən görməmişəm kitabda, amma üstadlardan eşitmişəm. Həzrət Peyğəmbərin yanına gəlirlər, o kim idisə Salmanın yanında, dedi, buna baxır, bədbəxtlər gör, nətər toy eləyir, özdə çalğının da səsinə baxır. Gördün, Əbazər dedi ki, Salman dedi ki, valla mən görmədim, nə də eşitmədim. Adam bu boyda da qarpız olmaz da, zurnanın səsi gedir kəndin o başına, sən deyirsən mən eşitmədim. Bir valla eşitmədim, ay yalandan and içmə. Demirik ki, ola bilər də eşitməyib. Hələ bir dənə də adın yalancı. Odur da haqsız tanınır, haq yerinə, haqlı da haqsız, haqsız yerinə haqlını divana çəkirlər. Allah rəhmət eləsin acı yaşarı. Hə? Adam bu düz danışır, hələ təsdiqini an gətirib bir edir, gəlirlər Həzrət Peyğəmbərini, çatan kimi özdə bu şikayət eləm. Ya Rasulallah, belə bu Salmandan bəzi-bəzi şeylər çıxır ki, elə belə qəribə-qəribə şeylər. Elə biz olsaydı, elə bir başqa ibarətlər deyərmiş. Hə? Həzrət, nə olur? Dedi, belə-belə. Dedi, hə, sən Əzrail düşür. Elə gəlir də, nədir o, enir, pasatqadadır. Sən dalıcan gəlir. Qaç evdə, halallaşca. Get, deyə güllə kimi. Əyəqqabı giyən kimdir, kişi? Nə ayaqqabı? Heç bilir ki, həyatda ayaqqabı geymək olub, bu 70 il ayaqqabı geyib. Getdi, gəldi, halallaşdı, gəldi. Evdə arvad uşağı da ağlayır. İndi sevinəni də var, şükür Allah öldü, canımızı qutardı da. 70 yaşında qoy, əl ayağı təmiz geçsin də, yıxılsa, yorğan döşəyə kim buna qulluq eləyəcək? Elə bir cəmaat ibadət bilir onu, nəsə işimiz yox. O özü də bir mövzuda açılsa, bəhsimiz qalacaq. Gəldi, ya Rəsulallah, mən hazır. Dedi, orada nə xəbər? Dedi, harada? Dedi, toyxanada nə xəbər? Dedi, hansı toyxanada? Dedi, səhərdən gözün çıxardırdın, nasıl almanı? Deyirdin ki, nətər eşitmədin, eşitmədin? Dedi, yox, valla ya Rəsulallah, eşitmədim. Deyir, bu ona görə təəccüb eləmə Salmanın eşitməməyinə. Bəs insan ölümü daim qulağının dibində görsə, valla heç yol hərəkəti qaydasında pozan olmaz. Nəinki Allahın qanunu pozsa, heç yol hərəkətin qaydasını da pozmağa Allah insanın həvəsi olmaz. Bilirsiniz, bu günahların yadının hamısı bizdə həvəsdən yaddan gəlir, çoxu.
Elə, belə də nəfsani istəklərdən gəlir. O şeylərdə hamısı nəfsani istəklərin hamısı. Hətta insanda sən görsən o iftarda da o dərəcədə sevinirsən ha, o dərəcədə iftara da sevinməzsən. Dəli İmam Sadiq əleyhissalam bayram günü oturub ağlayırdı. Niyə? Çünki dəqiqələr günə o adam sevinsin ki iftara, onun heç nəyə yoxdur, o qədər boynunda savab var, boynun qırır, mənim boynumu günah qırır, mən iftara niyə sevinməliyəm? Mən deməliyəm, Allah biraz da uzat qoy güngülləşsin. Özdə orucluğun sübindən üzü yuxarı, saatlar qabağa getdikcə mən özümdə güngüllü hiss eləməliyəm, eləmirəmsə deməli oruc döyürəm. Başın ağrıyır, dərman atırsan. Bilirsən də bir saata nə edəcək? Hacı dadaş ağrını saxlayacaq. Yarım saat keçib hələ ağrı kefinə də döyür. Deməli, reseptin düz döyür. Dərmanın düz döyür. Ya da dərmanı vaxtı çıxmış veriblər sənə bizim aptekdəkilər kimi. Ya firmadır, yalandan bəzəyib bıraxıb ortalığı. Heç o xəstəliyindən əlaqəsi yoxdur. Oruç tutan adam Allahın dərgahında, Allahın ziyarətində, Allahın qonaqlığında Allahı ləms edir. Saat 5 olub hələ bu. Hələ yenə pəncərədən baxır, görür naməhrəm keçir, baxın, baxın, keçmir, baxmayın da. Ya başqa bir günah edir, ya kimisə barəsində sui-zənn eləyir. Ya qeybət eləmək meylindədir. Hələ oruc bunda təsir qoymayıb. Qardaş, resepi düz, düzdür. Quran deyir, resepi yazan həkim Allah. Nüsxəsi Quran, məsləhətçi Peyğəmbər Əli. Bəs nədir? Dərmanı sən düzgün hazırlamamısan. Dərmanı düzdür, Allah o qədər ədalətlidir, xəstəliyin budur. Dərmanı da budur, materialın. Götür, hazırla, istifadə elə günün. Vur damaruva, qoy neynəsin? Sağalsın səni. Deməyib ki, gəl abi dərmanı mən hazırlayayım. Bugünkülərinin əksinə. Gör, dərmanı budur. Suva bir qaşıq balqat, hiç düzələcəsən. Yəni, saat gecə 5-də dur, 2 rəkət namaz qıl. Sonra da ye, məsələn, ondan qabaq ye, axşamda filan vaxt açarsın. Bu sənin, bu xəstəliklərin dərmanıdır. İndi özün, tərkibin özün hazırla. Nə keyfiyyətlə sən dərman hazırlayacaqsan, ne yiyəcəksən, o sənliyidir. Niyə? Day sonra deməyəsən, aptekin yəsinin evini Allah yıxsın mənə. Ne nədir? Padelka dərman verdi. Özün hazırla, sonra da ne eləcənə? Özü danmacınə. Belə olmalı da, 100 gündə saatla, dəqiqə ilə 100 gün gülləməlidir. 46 yaşım var mənim, az qalır 41 ildə oruç tutam elə, elə görürəm məndə təsir qoymur. Ay balam, Allah Quranda deyib axı, ləəlləkum, təhtəqun. Adam bu ləəllənin bir hərfi heç olmasa, fa əlfeyli mənə şamil olmadı. Niyə belə oldu? Düzgün deyir, də yerində deyir. Və mən zəhidə fil dünyə istəhanı bəli. Və mən irtəqəbəl muftə səhər ailəl xeyran. Ölüm gözləyən belə olmur. Ölüm gözləyən tələsir gecə gündüz xeyir işində bizdən. Heç nəyə əldən buraxmır, heç nəyə əldən vermir. Heç nəyə. Allah bu məsdə girib çıxanda sağ ayağına, sol ayağın dalqabağlığına savab yazır. Belə deyilə deyil. Allah demir ki, mənim ayağımı götür qabaq öz ayağından. Deyil, sən öz soğuxobunu o birisindən qabaq qoy da, mən savab verəcəm. Əyə yoluna girəndə sağla sol ol, Allah ona da savab yazır. Ay, nə istəyir bu müsəlman? Hələ kafirlə işim yoxdur. Ay, Allah öldürsün bu müsəlman. Nə istəyirsən da? Bu əyə qoy belə qoy, bu əyə qoy belə. Allah demir, müstəhəbbi deyir, yiyəndən sonra arxası üstə uzanasan, sağ qıçığı, sol qıçığın üstünə qoyasan. Elə də müstəhəbbatı var da, başqa formalar da var. Məsələn, sonra bir adımda olsa yiyəndən sonra bu da vardır. Ay, yaxşı da getmirsən indi məcistdən evə, nəhayət mənim bəlamdan qutarmısan, çatmırsan evə, yezmirsən bozbaşı. Hə? Allah demir ki, neynə, mənim balalarımı da yırqala cinən, yürü cinən. Deyir, özün uzağın arxası üstə, elə, sağ qıçığı da qoy sol qıçığın üstünə. Demir ki, get filancasını əyağın qucaqla, ya onun əyağını götür, qoy başıva. Öz qıçığı deyir, qoy özü. Niyə Allah, yiyən mən, uzanım istirahat edən mən, əyağın onun həzm sistemində də təsiri var, ha? Həkimlərin imanı olsa, dini araşdırsalar, onu da tapacaqlar oradan, elə. Mən də demirəm ki, həkimlər öyrənər, deyər ki, biz kəşf eləmişik. Elə, həzmə də verən sən, savabı da alam, yenə sən. Yaxsı bu Allahdan adam küsə, bu Allahın adamla arası olmaz. Nə istəyirsən?
Ölmək də istəsən yeri var da ona qədər ölmək. Cihadı başlasaq, cihadda oxuyaq üzündən keçək də nə tər məsləhətdir. Vəl cihadı minə ilə ərbə şöb. Cihadın da 4 dənə şöbəsi var. Əl-əl əmri bir məruf. Cihad bir şöbəsi ibarət də əmri bir mərufdan. İkinci şöbəsi nəhyəz münkər. Peşmanda öyr gedəsən müharibədə bilirsiniz də bunu. Böyük cihad, kiçik cihad. Elə əmri bir məruf elə, nəhyəz münkər elə ki, ən böyük cahidlərdən biri sənsən. Cihadın bölməsi. Əmri bir məruf, nəhyəz münkər və sidqü fil məvatin döyüş bölgələrində, döyüş meydanlarında. İndi bu birisi döyüş, bu mənəvi nəfslə döyüşdə sədaqətlə dayanmaq, düşmən qabağında dayanmışsan. Əskər düşmən qabağından qaçmaz ki. Elə deyil. Bu millətin əskərinə düşmən qabağından qaçmağı kim öyrətdi? Bu millətin Həzrəti Əlisi var ki, deyirlər, yəni, düldül yaxşı atdı. Amma ərəbin içərisində bundan da bərk qaçan at var. Dedi, mən nə edirəm o dürə bərk qaçan atamı, atı? Mən nə düşmənin qabağından qaçan adam deyirəm, nə düşməni qovan adam deyirəm. Ki, mənə bərk qaçan at lazım olsun. Ki, qaçan düşməni qovum tutum, ya da özüm düşmənin qabağından qaçım neyim, düşmən mənə çatmasın. Bunu heç birim mən fikirləşmişəm, fikirləşmirəm, eləməmişəm, eləməyəcəm də. Mən neyirəm o dərəcədə bərk qaçan adam? Bax, budur Həzrəti Əli. Biz bunu təbliğ edirik. Buna görə bizə müşrik deyirlər. Buna görə bizim qanımızı halal bilirlər. Bu cürə kişini təbliğ edirik. İndi bunun müqabilində nə var təbliğ eləməli bilmirəm. Bu sərkərdə, bu şücaətdə, bu iqid, bu alim, bu cürə, məsələn, bir şəxsiyyət. Biz bir cəhətdən də müttəhəmik bunu təbii. Bax, bu da bunun əxlaqı, bu da bunun işi, bu da bunun gücü. Dünyada kimin varsa gətirsin, 50%-i gətirsin, çıxarsın ortalığa. Biz onun da əlini öpək, eybi yox. Amma gətirsin, çıxarsın. Natiqi Quranda bunlar. Allah Quranda nə dedi? Yığışasız hamız bir yerə, bu Quranın mislini gətirə bilməyəcəksiniz. 10 surəsini gətirə bilməyəcəksiniz. 10 ayəsini gətirə bilməyəcəksiniz. Elə bu kağızla rus qələmə mürəkkəbə o Qurana, kağız Qurana deyib Allah. Bunlar da natiqi Quranda, bunlara da aiddir o söz. Allah bunları bəxş edib bəşəriyyətə gətirib. Bunların mislin dünyanın hamısı gecə gündüz arvadları, kişiləri yığışa, fikirləşə, tərbiyə eləyə. Bunun mislin, birinin mislin ortalığa çıxarda bilməyəcək. Bir əzasının mislini ortalığa çıxarda bilməyəcək. Həzrəti Əlinin bir əlinin, bir barmağının cəmiyyətə verdiyi xeyri gətirib ortalığa çıxarda bilməyəcək. Çünki Allah deyir. Fətu bi surətin min misli vəd'u şühədəəkum min dunillah. Allahdan başqa kimi şahid gətirirsə gətirin və deyin ki, bunu biz çıxartdıq bunun müqabilində ortalığa. Niyə deyir Allahdan başqa şahid gətirin? Çünki deyir, nə gətirsəz mən ona şahid durmayacaq. Niyə? Çünki yalancısınız siz. Gətirə bilməyəcəksiniz. Məlum, cihad bu. Nəhyəz münkər. Döyüş meydanında sədaqətdə dayanmaq cihadın bir bölməsi. Budur. Bu bayaq danışdığımız mənəvi problemlərimiz var. Ha? O deyil o sədaqətsizliyimizdən qabağa gəlir. Və şənaanil fasiqin. Fasiqlərlə müxalif olmaq. Fasiqlərlə barışmamaq. Biz iki dəqiqənin içərisində nə edirik? Hər əş, dut çörək kəsmişsən da. Dut çörəyə qayılsan. Dut çörəyin haqqına qayılsan, qardaş. Duş çörəyin haqqına qaizənsə Allah 70 il neçə ton sənə çörək verib. Ona niyə hörmət eləmirsən? Bir iki ton duz yemsən, duş çörəyi deyəndə bu Allahın verdi, nə tər olur? Bununla çəkdiyin o yeməkxanada pivə üstünə dağılmış duza bu qədər ehtiram qaizsən, əsl o mədəni verən Allaha niyə ehtiram qaildirsən? Allah deyir ondan dostluq eləməkinə. Allah deyir ondan müxalif eləkinə. Duz çörək, heç kimin duzunu yeməmsən, heç kimin də çörəyini yeməmsən. Allahın çörəyidir. Bir dəfə burada təmzində oturub yemişəm, bir dəfə də aparıb burada nə eləmişəm? Çişləndirib yemişəm. Heç kimin orada haqqı yoxdur. Adam Allah kimi dostuna bu cürə şərəb, xor, binamaz, nə bilim, nə adamın hesabına o dostluğu bu dostluğa satar. Sən Allah, ağıl bunu qəbul edir, düşüncə bunu qəbul edir, təfəkkür bunu qəbul edir. Mənim bir dostum var idi. Bunu deyim, hədisi saxlayıram.
Bir dua edersiniz inşallah. Dalıcan bir hadis de var, eyim yok. Gelen cümle salamatçılık olsa onu okuyalım. Söz veririm, bu hadisin dalını okuyalım. Hatta Beysat bayramı da olsa. Elə. O derdi, ben gitmiştim Hindistan'a. Hindistan'da 3000 tane din var. 3000 tane din. Bagati yerdi ora. 3000 din. Biri de öğretperestiler. Öğretperestiler. Onların da din başçıları yerler var şehirde, onlar yaşayan yerde, müeyyen yerlerde. Onlarda çok çok özür istiyorum da, da küloların başına gösterirler televizyonda hayatta da. Ha? Diyanırlar Lüt baştan ayağa maderzat Beşir Seferoğlu demişken bu abidleri de gelir bunun kabağında diyanım ne inir? Dua edilir. Hazretlerini istiyorlar. Elə bu resmi büyünleri ha. Elə, da demirəm inanmırsan gedin istana, bax, tüm baxmalısı yoxdur onun. Amma var, rəsmi qəbul olunmuş, onların dövləti tərəfindən rəsmi qəbul olunmuş dindir. Bu qardaş deyir ki, mən getmişdim ora. Gəzə-gəzə çox şeylə maraqlandım, getdim, çıxdım orada. Elə, deyir elə belə fondan baxdım, gördüm, orada elə düz durub adam orada, bir dənə də cəmaat gəlir bunun qabağında, ibadət edib, günahlarını bağışlatdırıb gedirlər. Qayıdırdım, gördüm, bir dənə bir nəfər gedir. Dedim, bir dən bu da gedər o tərəfə, bu da gedər o tərəfə də belə həqiqi mənada bir dənə centilmin. Əlində o vaxt diplomatın mod olan vaxtı diplomat gözündə nə bilim o bahalı makramar idi, nə idi o açıqdan kalıstoku, nə bilim kostumu filanı, bəs məkanı gedir. Dedim, lənət şeytana, gedim bunlar deyicəm. Çox uzaqlar getmişdim, deyir gördüm orada kalıstokun açdı, qoydu cibinə, saatin çıxartdı qolundan, qoydu diplomatın üstündə, diyandı bunun qabağında. Allah Allah, saat yarım, o da durub elə, lomudu belə bil diyanı orada, o molla. Ha? Bu, bunun qabağında dayıb, nə qədər döydü başını ağladı, nə qədər döydü başını ağladı, nə qədər döydü başını ağladı. Belə də inan ki, yaxasını islatmış da gözünün yaşı. Nəhayət deyir, götürdü, eşki vurmuşmuş da, götürdü deyir sumkasını yadın, bu yana gələndə buna vasitəsiz nəfər adam danışıb ha mənə. Deyir, mən yaxınlaşdım buna, salam verdim, əleyki salam. Bu da demə, hardansa İngiltərədən, Avropadan gəlir neçə illərdir yox imiş burada, gəlib elə aeroportdan düşən kimi, gəlib bura qəzalarını da əmələ gətirib gedir evə. Hə? Deyir, yaxınlaşdım da, salam kalam deyir mehribançılığına. Deyir, dedim, olar sənə bir kəlmə söz deyim, dedi ki, olar. Dedim, ola bilər sənin əqidə məsələndir. Bu əqidə məsələyə görə nədir? Sən. Sənə toxunsun, amma xahiş edirəm, mənə izah elə də, elə bil ki, mən cahiləm, bilmirəm, amma bunu mənə izah elə də, sənin əqidəyə toxunmasın, nədir? Dedim, sən ki, bax, bu geyimdə, bu formada, bu libasda, belə bu bayaq dediyim kimi centilmen, nə bilim, müasir, sabahlı, nə bilim, hər şeyin belə formun yerində, sumkon, diplomatın, nəyin, bir adam ki, öz aybını örtə bilmir, nə dərəcədə özünə icazə verirsən, gedib onun qabağında durub, özü ona təslim eləyirsən. Dedi, vay vay, mən sən mənlə salamlaşanda səni şuurlu adam hesab eləyirdim. Demək ki, neymiş? İzahım. Dedi, kaş mən də onun kimi bu paltarın yadın əsarətindən qutara biləydim. Mən də onun kimi bu paltarın əsarətindən qutara biləydim. Şah İsmail Xətai gedir, bir yerdə atəşpərəstlərə rast gəlir. Vuruşur onlarla. Bir dəstəsi ölür, bir dəstəsi qaçası olur. Bayaq deyirdi ki, qaçmaq, əsgərin qaçmağı, qaçası olur. Qaçanda deyir, bunların adətiymiş, alov yandırıb qabağında vuruşurmuşlar. Yəni, kimin qabağında? Allahlarının qabağında. Deyir, onlar ki, necədir, vuruşa bilmirdilər, əsir düşmək ehtimalları çoxalırdı, qaçıb özlərini atıb o da qışqırırdılar ki, biz fənafillah oluruq, Allahımız qoy bizi, neynəsin, çatdırsın. Məqama ki, elə Allahımız bizi öldürsün. Madəm öləcəmsə, düşmənin əlində yox, bu Allahımın əlində. Bir Şah İsmail tökürdü gözünün yaşın, deyirdi ki, ey kaş, mənim bu şiə komandamda olan əsgərlərimin də Allaha, Peyğəmbərə və əymiyə bu qədər nə olaydı? Əqidəsi eşqi olaydı. Qardaş, mütbərə samaliyyotdan düşən kimi qaçır o lütün qabağına, onunla əqidəsi o cürədir. Biz məsciddən çıxan kimi hər şey qalır, məsciddə hələ Avropaya getməkdən danışmırıq.
Nəyə satırıq? Çox maraqlıdır. Allah Muhammed, Al Muhammed xatirinə bizi həqiqi abidlərdən qərar versin. İbadət itaətdə müvəffəqi müəyyəd eləsin. Muhammed, Al Muhammed xatirinə günahlarımıza qələmi əff çəksin. Zərrə qədər nəfsimizin umuduna qoymasın. Şeytanın və nəfsin şərri vəsvəsəsindən uzaq eləsin. Muhammed, Al Muhammed xatirinə bizi bu yolda sabit qədəm eləsin. Allah Teala günü gündən ibadət itaət tövfiqimizi artırsın. Muhammed, Al Muhammed xatirinə nəslimizdən, bədi nəslimizdən İslam'a, müsəlmanlara düşmən qərar verməsin. Allah Teala bizi dünya və ahirət əyinməyət xarın ziyarətindən və şəfayətindən bir nəsib eləməsin. Tamam çətin günlərimizdə, öləndə, can verəndə, qəbirdə, qiyamətdə onları bizim yanımızda hazır eləsin. Allah an verir Muhammed, Al Muhammed xatirinə onların düşmənlərin, dinin düşmənlərin tezliklə məhvi nabud eləsin. Bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Dinə kömək olanlara kömək olsun. Muhammed, Al Muhammed xatirinə tamam möminlər ki, hansı məqamda çətinliklərdə var, tezliklə onları müvəffəqi müəyyəd eləsin. Onlara səbr əta eləsin inşallah. İltiması da eləyənlərin duaların qəbul eləsin. Al Muhammed xatirinə xəstələrimizə şəfayı acil inayət eləsin. Allah Teala xüsusən iltimas eləyənlərin duaların qəbul eləsin inşallah. Muhammed, Al Muhammed xatirinə tamam möminlərə, xüsusən bu cəmdə əyləşənlərə asanlıqla bərəkətli halal ruzu qismət eləsin. Allah Teala Muhammed, Al Muhammed xatirinə bərəkətli ömür əta eləsin. Ağamız İmam Zamanın bu günlərdə elədiyi duaları bizim barəmizdə qəbul eləsin. Ağamın qəlb-i nazəninin bizdən razı, xoşnud eləsin. Zuhurunda təcil eləsin. Bizi ağanı tanıyıb, ona kömək olub, rikabında şəhid olanlardan qərar versin. Salavat zikir verir.